Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Artur Vanetsyan Ermənistan danışıqlardan imtina etməli və yeni müharibəyə hazırlıq görməlidir. Sülh danışıqları Ermənistana heç bir dividend gətirməyəcək və biz sülh danışıqlarında da məğlub tərəf olacağıq. Alpaz xəbər verir ki, bu fikirləri Fransa meydanında keçirilən mitingdə Ermənistanın Namusum Var fraksiyasının lideri Artur Vanetsyan bildirib. Reallıq onu göstərir ki, biz yeni müharibə hazırlığına başlamalıyıq. İndiki hakimiyyət Ermənistanı uçuruma aparır. Müharibə yeganə xilas yolumuzdur. Sülh müqabiləsi bağlansa Qarabağ və Zəngəzur əldən çıxacaq. Buna görə Ermənistan danışıqlardan imtina etməli və yeni müharibəyə hazırlıq görməlidir deyə Vanetsyan bildirib. Nəşrə görə Vanetsyan bir müddət öncə demişdi ki, meydanda hərəkətə zərbə vuran insanlar var, lakin o, həmin şəxslərə meydana gəlməyi qadağan edə bilməz, çünki baş verənlər yalnız onun partiyasının və ya Şərəfin Var blokunun tədbiri deyil. Beləliklə, Artur Vanetsyan olduqca açıq şəkildə eyham vurmuşdu ki, meydanda hərəkətə zərbə vuran simalar digər qolun, yəni Hayastan blokunun kanalı və ya kommunikasiyaları ilə gəlirlər. İşxan Sağatelyanın cavabı məhz ondan xəbər verir ki, Hayastan bloku Artur Vanetsyanın eyhamını düzgün qəbul edib, əks halda Sağatelyan jurnalistlərin sualını Vanetsyana yönətməzdi. İndiki vəziyyətdə yadda qalan epizod budur ki, hadisələrin canlı mərhələsi Artur Vanetsyanın azadlıq meydanında miting elan etməsi ilə başladı. 1-2 gün sonra Serj Sarkisyanın köməkçisi Vanetsyanın bu addımının onlar üçün də sürpriz olduğunu bildirdi deyə nəşr bildirib.